The film is dedicated to the memory of professional cook Professor Qəhrəman Xəlilov. The cookery of Azerbaijan is the most ancient, richest and finest in the world. There are more than 2,000 different kinds of dishes. Many different factors played active role in formation of Azerbaijan cookery. The main factor is climate. 9 of 11 climatic zones are represented here in Azerbaijan. Because of that, the flora and fauna here is very rich and it supplies Azerbaijan cookery with reserves of food. Many travelers who used to visit the land of ancient Azerbaijan wrote about its developed gardening, melon growing, and existing cattle breed. They highly valued this. The second factor of great significance of Azerbaijan cookery is the fire. We can find opened and closed hearths there. The closed hearths are kulfa, kura, and kinds of tandirs. The opened, saj, and mangal. According to these hearths, people created different kinds of dishes. For example, kebab in tandir and tandir basturma. Another important factor which has influenced to Azerbaijan cuisine is religion. There existed different religions such as Zoroastrian, Christianity, and Islam. In this case, Zoroastrian made more influence. And nowadays in Nowruz, spring holiday, dishes are prepared under this influence. Islam also had a great significance to our national cuisine. Because of belief to Islam, pork is not used here. But some right cuisines and using silver and golden dishes are closely connected with Islam. The social factor is also very important in this matter. When we speak about the social factors, we mean the influence of wars, the relationship of Azerbaijan people with their neighbors, and existing the great caravan trade routes to the different countries. Azerbaijan learned to use coffee from the Arabs, in the 1st century use of tea from China, and cook borscht from Russians. Azerbaijan cookery made great influence to the Georgian, Armenian, and Persian national cuisine. Besides this, Azerbaijan cookery made significant influence to the Caucasian peoples such as Avars, Lezgis, and Laks national cookery formation. In the Middle Age, even the Arab conquerors adapted some dishes from Azerbaijanians, dolma, and dishes made from lamb. The Azerbaijan national cookery has got honorable place among other national cuisine by its variety and being colorful. We can find a lot of lovers of Azerbaijan cuisine in the world. Today, Azerbaijan is represented in the World Cookery Organizations Union, member of board of the Popular Folk Art Organizations of UNESCO, and in its Food Committee, and is representative of other international organizations. Since 1993, Azerbaijan National Cookery Center has started to participate in the different international cookery championships and Olympiads. The center brought dozen golden and silver medals and other rewards from Malta, Singapore, Norway, Germany, Malaysia, Russia, Czech Republic, USA, and England. It is the expression of great value to our cooks and cookery. In 1994, the President of Azerbaijan Republic, Heydar Aliyev, in his letter addressing to the 26th World Cookery Congress wrote, "Azerbaijan has ancient history and culture, very beautiful nature, great economic potential, wonderful and colorful cookery." The Azerbaijan cookery is highly appreciated by the President of Azerbaijan Republic and by the World Committee, and its traditions are developing and flourishing by the professionals.
According to the Azerbaijani traditions, first of all, tea is offered to the guest. It gives the time to the host to receive the guest. Tea is loved in Azerbaijan. The best conversations happens at the tea table. Now I'd like to give the floor to the initiator and producer of this film, and the author of 2 cookery books, Taryal Salahov. Please, Taryal. Thank you. Today, Azerbaijan cookery takes birthplace among the world cookery. Azerbaijan is one of the active members of World Cookery Organization's Union. Cookery traditions are very ancient in Azerbaijan. The traveler of the 17th century, Ovliya Çelebi, wrote, "I have seen here 12 cookery workshops. In the Sipahshahlar's palace, I have met with thousands of cooks. I'd like to introduce you the keeper of these old traditions, senior cook Adalet Aliyev. I give the floor to the director of Kervansaray Restaurant Complex, Nazim Aliyev, who took active part in the shooting of this film." Thank you. Kervansaray Restaurant Complex is very famous in Azerbaijan. The restaurant is situated inside the historical monument built in 14th century, the Kervansaray, in the center of İçeri Şehir. Our restaurants are loved by Baku people and foreigners. The staff of the restaurant do their best in order to keep its image highly. Here we offer to our guests more than 100 national dishes and beverages, and they feel themselves like in a fairy tale. The presidents, the prime ministers, politicians, and famous people visit our restaurant. We do our best to demonstrate them the beauty of our cuisine. We speak about the tea table. The armadu stekan is only in Azerbaijan. If you'll pay attention, this one looks like to an old woman figure, but this one, the bride's figure, and nearby little girls. Tea is the most favorite drink in Azerbaijan. Very interesting. We thought that the most ancient samovar, which was found in Egypt, with the age of 2,000 years. No long ago, the archaeologists of Azerbaijan found in Shekir region 3,700 years old one. Of course, ancient people didn't prepare tea in this samovar. They use it for boiling liquid. Boiled liquid changes its taste. It happens because of changing air balance in samovar. The ancient people understood it. Then they used to add different things in boiling liquid. It was a revolutionary change. Each cookery has its own philosophy. The philosophy of Azerbaijan cookery is hospitality and a factor of receiving the guests. Many kinds of fruits of our gardens gives us facility to prepare finest beverages such as kinds of sherbets and gandabs. Azeris keeps separate room for guests. They call it balkhana. When we receive our guests, we offer them the best dishes and fruits that we have. We invite all of you to be our guests. We introduce this film to all who are interested in Azerbaijan cookery. Low courses have special place in Azerbaijan cuisine. These are beauty of our table. Bu yeməklər bizim süfrələrimizin bəzəyidir. Now we'll show you the preparation of arishta, kutab, dushbara, yuka, kürza, kingal. Hazırlama qaydasını göstərəcəyik.
Əvvəlcə bu yeməklərin xəmirlərin hazırlanmaq lazımdır. Biz birinci yuxa At first, we have to prepare the dough of kutab and yuca. Xəmiri hazırlamaq üçün onu The dough is rolled by rolling pin. Roll in 1 mm thick and fry both sides of rolled dough on the saç. Hər iki tərəfini qızardırıq. We'll just show you how to prepare 3 kinds of kutabs with meat, with greens and pumpkin. For preparing kutab with meat, we need to mince mutton with sheep fat on the block by dövməkeş. Then we add the forcemeat, onion, pomegranate pips, salt and pepper. Then roll dough of kutab and cut out small plate size 16-20 centimeters. Döyülmüş əti xəmirin yarısının üzərinə yığıb nar dənələri səpirik və bağlayırıq. Kutabı bişirmək üçün Wrap stuffing in crescent shape and fry on a saç both sides. For preparing kutab with verges, we need spinach, sorrel, spring onion, ginger lim, coriander and dill. Wash them and cut into small pieces, adding some salt. Wrap stuffing in dough and fry on a saç both sides. And for kutab with pumpkin, we must boil the peeled pumpkin and add roasted onion. Mix and mash them. Sprinkle pomegranate pips on it. Wrap stuffing in dough and fry both sides. Serve with barberries and melted butter separately. For veggie kutab, the soy milk served in a maskura separately. We'll just demonstrate you how to prepare duşbəra, arishta and kürza kuru kingal. For preparation of these dishes, we need to make dough. We need the dough, adding water, eggs, turmeric, salt and mix them. Then we roll pastry with the rolling pin. For preparation of duşbəra, roll dough 1 mm thick, Bunun üçün biz xəmiri oxlovla cut yayırıq. into even squares and put some mutton dörtkün şəkildə forcemeat kəsirik və əvvəldə sizə göstərdiyimiz döyülmüş əti dörtkün kəsilmiş xəmirin ortasına qoyub bükürük. wrap shaping squares and stick edge together. We must underline that for one portion we have to make 70-80 units of duşbəra. And now we'll show you how to prepare arishta, homemade noodles. qaydasını göstərəcəyik.
Bunun üçün Roll dough 1 xəmiri mm nazik thick and yayırıq. cut into Üzərinə un strips. səpib onu qatlayırıq və nazik doğrayırıq. After sprinkle it with Doğrayandan flour, sonra üzərinə then un səpirik. let them dry. Uzun kəsilmiş xəmirləri bir-birindən ayırıb qoyuruq qurumağa. Just will show you how to İndi make biz sizə kürza. gürzənin bükülmə qaydasını Knead heavy dough göstərəcəyik. and roll 1 mm Xəmiri thick. yayıb Cut out Onu 6 yumru hissələrə cm bölürük. diameter rings. Row on. Place force meat stuffing on rings and wrap onun with ortasına seam up. qızardılmış Leave və one end döyülmüş çiğ open. ət qoyub xəmiri naxışla bükürük. For kuru kangal, Quru xəngəli knead and hazırlamaq roll üçün dough xəmiri and yayırıq cut və out iri döşkün big şəkildə squares kəsib and unlayırıq. sprinkle with flour Sonra onları and bir let them qaba dry. sərib quruduruq. From ancient times, bread is Qədimdən prepared in Azərbaycanda tandir or çörək in təndirdə kura. və kürədə bişirilir. This tradition Bu ənənə is bu gün də realized yaşayır. up to present. Çörəyi Before bişirmək cooking üçün bread, əvvəl unu we su ilə have to make qarışdırıb, dough, maya və tuz knead əlavə dough edib onu with yoğururuz. water and yeast. Xəmir özünü tutsun deyə Keep it in ağzı the bağlı closed şəkildə hot istəyərək place 2 for saat 2 saxlayırıq. hours. Then Sonra divide the xəmiri dough kündələrə into ayırırıq. lamps. Onu Give them müəyyən certain shape, biçimə salıb and for decoration, baxışdırırıq. cover them with Üstünə su ilə the mixture qarışdırılmış of süd və water, xaşxaş vurub milk, sobaya and qoyuruq. poppy seeds. Sobadan çıxandan and sonra place them çörəyin into üzərinə oven. su səpirik. Then the bread gets ready. Get out them from oven and drop on with water. Mən indi sizə Now we'll demonstrate you Azərbaycan milli how to mətbəxində make hazırlanan national salads. salatların,
soyuq və isti qələm cool and hot appetizers, Sərin içkilərin soft drinks. hazırlanma qaydalarından söhbət açılır. There are different kinds of salad in Azerbaijan, national cuisine. The most popular and tasteful salad is kazar. I'll show you how to make it. Ona görə bizə At first, salatın we need hazırlanması üçün sturgeon, nərə balığı, fresh salt, duza salmon, qoyulmuş qızıl balıq, fresh cucumbers, sour cream, caviar, balıq çürüsü, boiled potatoes, and pişmiş green kartof və lettuce. kahıdan istifadə. Boil the Biz sturgeon, birinci nərə balığını remove skin kəsib and qoyuruq crystals. pişməyə. Onun üstünün dərisini, xımışdəklərini təmizləyib qoyuruq qırağa. Cut Sonra pişmiş potatoes kartofu into small pieces. doğrayırıq. Kartofu doğradıqdan sonra The same we do with cucumbers. Bunu kəsirik. Doğranılmış tərəvəzləri biz Dress cut vegetables, qaba tökürük. Onu biraz sour cream, Onu biraz add some salt, pepper, onu biz qatışdırırıq. cut the sturgeon on slices. Biz dilimlərə bölürük. Artıq salatımız hazırdır. Put on oval Ona plate bəzək vermək biz onu qabın içinə uzun and sok. decorate with long slices of sturgeon, Üstünə doğranmış nərə balığı, green qıraqları lettuce, isə içi doldurulmuş balığı qoyuruq. coiled salmon slices stuffed with soft caviar. Bununla da bizim Xəzər salatı. The Khazar salad is ready. Stola vermək olar. Növbəti salatımız çoban The salatıdır. next salad is choban salad. Çoban salatına hazırlamaq. To prepare choban salad, we need fresh tomatoes, Tərəvəzlərdən təzə pomidor, cucumbers, təzə xiyar, veggie, göyərti, acı bitter biber, and şirin sweet biber, capsicum, lemon, limon, salt, pepper, duz, istiyor, olive oil, and red zeytun onion. yağından və qırmızı soğandan istifadə edirik. Biz indi bu salatı hazırlamaq First, üçün birinci We cut cucumbers into small xiyarı slices. götürüb yarı kəsib onun xırda doğrayırıq. Cut tomatoes Pomidorun into small Şunu təmizləyirik. slices. Onu da xiyar kimi xırda doğrayırıq. Onun üstünə Cut şirin and biberi capsicums into small slices. Yenə də onu pomidor xiyarın üstünə tökürük. Acı biberi təmizləyirik. Sonra tökürük. Next, we cut onion, Kəsirik. Onu da xırda doğrayırıq. Göyərtilərdən reyhan, shred coriander, and basil. xırda doğrayırıq. Keşniş. Doğradığımız göyərtiləri tərəvəzlərin üstünə töküb. Əgər istəsəniz You may add some fresh garlic. təzə sarımsaq da It is əlavə up to your taste.
Tuzlayırıq. Add salt, pepper, Üzərinə and oil. yağ tökürük. Qatışdırdığımız salata indi biz bəzək verməliyik. Ona görə biz kahıdan və limondan istifadə edirik. Salatı Finally, bəzəməmişdən mix all and biz limonu add kəsirik. some lemon juice. Onun tumlarını It is up to your taste. Limonun suyunu salatın üzərinə sıxır. Onu turşməzə və ətirli edir. Biz onu yenə qatışdırır. Sonra başqa bir qaba qoyub onu bəzəyirik. Hazır olmuş çoban salatı Decorate bəzəmək it üçün with biz başqa qaba lettuce, qoyuruq. Onun lemon, yanlarına and çaxır with the düzü, shapes of flowers yanlarına made by best kəsilmiş fruit, güllərdən carrot, limonu, and cucumber. kökü, xiyarı, çuğundurdan və ağ turpdan kəsilən güllərlə bəzəyirik. The next salad, which I'm going to show you, is mango salad. We named it so because we roast the vegetables over charcoals in mangal. For this salad, we need eggplants, sweet and bitter capsicums, fresh tomato, parsley, basil, and garlic. Salatı hazırlamaq üçün biz First, string eggplants on shish. Speed. Badımcanları biz səmtini elə qoyuruq ki, onların baş tərəfləri bir tərəfdə olsun. Ona görə ki, bunun baş tərəfi biraz qalın olduğuna görə gec pişir. Badımcanları keçirdəndən sonra pomidorları keçiririk. String tomatoes on shish. Gördüyünüz kimi hamısını eyni keçirdirir. Onun baş hissəsi bir tərəfə, arxa hissəsi arxa hissə ilə olur. Ona görə onun baş hissəsi baş hissə ilə bir yerdə bişməlidir ki, bu hissə çox qalın olduğuna görə o birisi hissədən tez bişir. Sweet and bitter capsicums on shish. Sonra acı biberi. And roast them over charcoals in mangal. Mangala yanar köz üstünə. Tərəvəzlər hazır olana kimi biz soğanı götürüb Cut xırda-xırda onion doğrayırıq. into small pieces. Doğranmış soğanı biz qaba tökürük. Sonra Cut sarımsaq. garlic into small pieces. Göyərtilərdən cəfəri. Cut parsley into small pieces. Və reyhanı. Cut basil into small pieces. Artıq tərəvəzlər manqalın üstündə hazır The olur. roasted Onlar vegetables təmizlənilir, are cleaned from the skin and cut all into small pieces. doğranılır. Biz badımcanı götürürük. Xırda-xırda doğrayırıq. Acı biberi götürürük. Onu da xırda-xırda doğrayıb. Sonra şirin biberdir. Doğrayıb qatırıq salata. Sonra isə pomidoru götürüb doğrayırıq. Qatırıq salata. Duz.
After, we add some salt, pepper, and olive oil. Və biraz da zeytun yağı əlavə edirik. The olive oil makes it soft and tasty. Həm də dadlı. We mix all of them. Salata hazır vəziyyətə gətiririk. The salad is ready. Artıq salat hazırdır. Hazır olmuş saladı Put the salad on the plate and decorate it with a green lettuce Bəzəkdən biz and with the shape of flowers made by lemon, xiyardan, beetroot, və turpdan carrot, kəsilmiş and cucumber. bəzəkləri biz salatın qıraqlarına qoyuruq. Like this. Gördüyünüz The kimi salad is ready. çox qəşəng, çox gözəl salat alındı. Now I'll demonstrate you Gozlu göy lobya salad, green bean nut salad. For this salad, we need to have green beans, nuts, garlic, tomato, parsley, and grapes vinegar. Hazırlamaq üçün birinci At first, we must clean the green beans. təmizləyirik. Sonra isə onu biz qazana töküb Then, we put green bean into the pan and pour water on it. ağzını bağlayıb Close the pan and cook them. lobya pişənə kimi While the green beans are cooking, we cut nuts, garlic, and tomatoes into the small pieces. qozu artıq doğradıq. Onu biz ona tökürük. Sonra sarımsağı, xırda doğrayıb sonra pomidoru kəsib xırda doğrayırıq. Onu da qozun üstünə əlavə edirik. Cəfəri göyərçisini Shred the parsley. xırda doğrayırıq. Biz əlavə edirik. Pomidorun üstünə. As you see, the beans are ready. We filter them through Onu süzgəcdən colander və onu doğramağa başlayırıq. then cut into the small pieces. Lobyanın üstünə We add salt, pepper, 1 teaspoon vinegar, and some olive oil. istiyor. Və bir qaşıq üzüm sirkəsi əlavə edirəm. Və biraz zeytun yağı. Onları qatışdırıb After mix them all, the salad İndi is bizim ready. salatımız hazırdır. Ona bəzək vermək üçün biz başqa qabdan istifadə edirik.
Sizin I have to nəzərinizə bir tell şey you də that, çatdırmaq istəyirəm. after all, Salat hazır it must olandan be sonra onu kept 2 in saat the soyududa refrigerator saxlamaq for lazım. 2 hours. Sonra onu If you want to bəzəmək decorate üçün it, biz onu we başqa bir qaba put töküb the salad bəzəmək. into another Bəzəmək üçün plate. bizə kahı For lazımdır. decoration, we need Pomidor, to have lobya, lettuce, limon, tomato, bean, qara zeytin. lemon, Biz onu black indi bəzəyirik. olive. Qıraqlarına onu kəsilmiş limon, pomidor yığırıq. Və qara zeytundan bəzək veririk. Salatın üstünə bütün qozlardan da You may put the nuts olar. on the salad. Do it so. Artıq Our salatımız salad is ready. hazırdır. Gördüyünüz kimi mən sizə I have salatların demonstrated bir neçə you növlərini təqdim several etdim. our İndi isə national Azərbaycan salads. mətbəxində Now, istifadə I want to olunan tell you qəlyanaltı about hazırlayacağıq. appetizers. One of these appetizers is Bir növü də cuckoo. kükülərdir. There are different Kükülər kind öz of növlərinə görə cuckoos. bir neçə cürdür. Just, Onlardan mən I'm going to göyərti tell you küküsü about the haqqında green sizə cuckoo. danışacağım və onun In order hazırlama to qaydasını prepare a sizə green göstərəcəyim. cuckoo, we Göyərti need to küküsünü have hazırlamaq üçün biz göyərtilərdən, spinach, ispanaqdan, spring onion, göy soğandan, keşnişdən, coriander, şürükdən, mövsümə dill, uyğun olaraq green göyərti garlic, sarımsaqdan, eggs, yumurtadan, melted ərinmiş butter, yağdan and və nut. qozdan istifadə edəcəyik. We wash virgin Biz birinci and göyərtini shred them. götürürük. Onu xırda doğrayırıq. Doğranmış göyərtini biz tökürük qaba. Sonra bir Take 3 eggs ədəd yumurta götürürük. Onları sındırıb and beat up thoroughly. göyərtinin üstünə tökürük. Yumurtanın Add üstünə some duz, salt and pepper and mix them. istiyot əlavə edib və onu yumurta ilə qatışdırırıq. Yumurta tam qaçdırılandan sonra biz tavanı götürüb üzərinə yağ töküb və Heat onu up qoyuruq butter odun üstünə. in the frying pan. Yağ dağ olandan sonra And pour biz on onun the üstünə beaten up mass evenly. hazırlanmış tökürük. Onu biz qaşıqla hamarlayırıq. Ağzını örtüb yanan odun üstünə qoyuruq. Put the pan on fire. Göyərti küküsünü dada gətirmək üçün biz onun üzərinə Sprinkle cut nuts qoz səpid. on it in order to Ona görə make biz cuckoo qozu götürüb more xırda-xırda tasteful. doğrayırıq. There are many Kükülər kinds bir of neçə növdə cuckoo. olur. Cuckoo with potatoes, Kartof küküsü, meat, ət küküsü, caviar, of qoz course, küküsü,
Kütün balığının and with salted fish. çürüsündən hazırlanmış kükü, quru Kuku balıqdan is the hazırlanan kükü decoration of our bizim table. süfrəmizin həmişə bəzəyidir. Kuku must be Kükü cooked əsasən 10-12 10-12 dəqiqə minutes. Kükünün When bir kuku alt gets tərəfi ready, qızaranan kimi cut onu it 4 into hissəyə 4 bölürük, pieces. o birisi üzrə Turn çevirir and fry. və onu qoyuruq qızarmağa. It is ready. Kükü hazır olmuşdur. Kükünü biz qoyuruq qaba. Gördüyünüz kimi 4 hissəyə bölünmüşdür. Put them on the plate. As you see, both sides are brown. Kükünün o üzü də, bu üzü də qızardılıb. Kükü daha da ləzzətli olmağı üçün biz onun When we üzərinə serve it, qatıq, we give sour milk separately. Sprinkle cut nuts qoz əlavə on it in order to make kuku more tasteful. Bu da bizim göyərti kükümüz. A special place in the Azerbaycan cuisine belongs to Levangis. From ancient time up to present, Levangi Bizim milli are süfrəmizin at the very top in Azerbaijan cookery. Levangis are prepared mainly in tandir. Toyuq, The Levangis cooked from hen, cücə, carp, jelly fish, chicken, sturgeon, whole lamb, and from game birds such as quail and partridge. They have extraordinary taste. Now I'll demonstrate you Levangis from hen and carp. At first, I'll demonstrate you carp levangi. For this levangi, we need to have onion, walnut kernel, salt, pepper, duzdan, istiyotdan, sour pastel from alça, alça turşusundan istifadə edəcəyik. Biz birinci we cut the onion and mince it. qoyuruq onu qaba. Soğanı ət maşınından çəkirik. Then we Çəkilmiş soğanı wring biz the tənzirin water içinə from yığıb onion in the sıxırıq. grease. Sıxandan sonra biz bunu bu hala getiririk. After, we cut the walnut kernel into small pieces Və onları and bir mix yerə it qatışdırırıq. with onion. Üzərisinə Add duz, some istiyot, salt, pepper, alça and sour turşusu pastel və from biraz da alça nar əlavə and edirik. pomegranate Biz pips. ləvəngini As you hazır see, edirik. the levangi is Bu ready. şəkildə olur. Then we Sonra take biz carp, kütün balığını götürürük. Kütün balığının draw, and wash a whole bu fish. təmizləyəndən sonra içərisini kəsib, onun iç salatını çıxardırıq. Qulaqlarının arxasında olan pərdəcikləri çıxardırıq. Sonra kütümü We salt the both sides duzlayırıq. of fish. Hər iki tərəfini duzladıqdan sonra biz alça turşusunu götürüb After, onun we spread üstünə on with sour alça. çəkirik. Alça turşusunu onun içinə də. Sour alça makes Alça it turşusu tasty onun daha da and it looks ləzzətli browner. rənginin qızarmış rəngdə alınmasına kömək edir. Gördüyünüz kimi balığın biz duzladıq. Hər tərəfini alça turşusu ilə çəkdik içərisinə. Və biz hazır olmuş Stuff it ləvəngini with prepared levangi. balığın içinə yığırıq. Onu tam doldururuq. Gördüyünüz kimi.
Sonra qulaqlarının içinə doldurduq. Artıq biz It is ready for balığı cooking. pişirməyə hazır etdik. Before Onu putting it into tandoor, we pour butter Təndirə qoymamızdan into qabaq frying pan. biz biraz yağ saca tökürük, onu yayırıq. Balığı yarım dairəvi Put the fish there like this. qoyuruq sacın içinə. Yanına bunun doğranmış Put some soğanlardan onion. da qoya bilərik. Hazır olmuş ləvəngini biz After, we put fish into tandoor. təndirdə bişməyə. Kütün bişənə qədər While fish is getting ready, we prepare hen levangi. istifadə olunur. We take the hen and make in Tərəfini çərpirik. Incision. from the leg. Onun içinə Salt duz it. qoyuruq. Kəsilən tərəflərini duz vururuq. Üzərinə duz vururuq. Sonra Spread on alça turşusu it from inside and outside with soy alcha. və içərisinə ləvəngi qoyuruq. Ləvəngini Stuff it with içərisinə qoyduq. levangi mixture. Make an Biz bıçaqla Incision. on the Onun skin dərisini of hen, then fold the legs there. belə keçirdirik. Və qollarını arxaya. After, we fold the wing, the back side. Then we put in frying pan. Onun içinə qoyuruq. After, we put it into Tavana tandoor veririk, for təndirdə cooking. bişməyə. For decoration levangi carved bəzək vermək levangi, it biz must be yumru put buluddan on the istifadə round edirik. plate. Buludun qıraqlarına We kafa put it düzülür. into plate and decorate Kütüm ləvəngisi. the fish with the slice of Bəzək lemon, vermək üçün biz red sweet qırmızı capsicum, biberdən, beetroot, cucumbers, xiyardan, limondan, radish, ağ turpdan istifadə and edirik. lettuce. Biz onları For bir decoration of hen levangi, we use the same vegetables. ona bəzək vermək üçün. Kəsilmiş limonları onun üzərinə yığırıq. Ətrafına çuğundurdan, xiyardan, kökdən, turpdan bəzəklər yığılır. Artıq kütüm ləvəngisi hazırdır. Kütümdən sonra toyuq ləvəngisinə bəzək veririk. Toyuğu da bəzəmək üçün yenə həmin məhsullardan biz istifadə edirik. The red onion and the juice of pomegranate is very popular appetizer among Azerbaycan Bu cuisine. qəlyantını hazırlamaq üçün For preparation, biz it we use qırmızı red soğanlardan onion istifadə edirik. and pomegranate. Birinci biz qırmızı We soğanı cut the onion into the slices. nazik doğrayırıq. Doğranılmış soğanı biz qabın içərisinə yığırıq və onları Put it in a bir-bir plate. açırıq. Bu qəlyan altının meyxoş alınması üçün biz əsasən dadı turş olan nardan istifadə edirik. Narı götürür, Then we take the so sweet pomegranate, squeeze it from all sides, biz onu
baş tərəfini çərtirik Make an incision. və əlimizlə Then we squeeze it on the onion in the plate. Sıxandan sonra biz soğanın üstünə nar səpirik və Add some salt. səpib 2 hours bu qaryan it soaks in the juice sonra and soğan becomes özü tasteful, so nar sweet şəklini çəkir appetizer. və bu halda olur. Biz ona bəzək vermək üçün For decoration, we göyərtidən put istifadə parsley edirik. Göyərtidən and cəfəri sprinkle pomegranate pips on it. gördüyünüz kimi üstünə qoyulur və üzərinə azmaz olaraq nar səpilir. Azərbaycan milli mətbəxində The Azerbaijan cookery is mainly fat. olduğuna görə That's why we use many kinds of pickles with our dishes. meyvələrdən və tərəvəzdən hazır olan These turşular pickles edilir. are prepared by Bu vinegar turşular and əksərən salt. sirkədən və duz We məhlulundan. demonstrate you one of these pickles. Biz bu turşulardan birini sizə təqdim edirik. Sirkədən hazırlanmış olan Pickled adımız. eggplants in vinegar. Bu turşunu For hazırlamaq preparation, üçün we biz need to have təzə badımcandan, eggplants, capsicum, onion, garlic, acı biberdən, vinegar, soğandan, salt, sarımsaqdan, pepper, and verge. sirkədən, duzdan, istiotdan və göyərtidən istifadə edirik. Biz birinci Take the badımcanı eggplants, götürüb cut off pedicles, make longitudinal cut. təmizləyirik. Onu ortadan çərtib Salt içərisinə in duz səpib and put on the pot. qoyuruq qazanın içinə. Üzərinə bir Then pour on su alıb hot salted water. qoyuruq pörtləməyə. Put on a fire for boiling and blanch for Badımcan pörtlənəyə 10-15 qədər minutes. Biz onun içini hazırlayırıq. İçini Then we hazırlamaq prepare üçün stuffing. biz soğandan, Cut onion, soğanı xırda doğrayırıq. Soğanı doğrayıb and put it on an argil plate. The same we do with garlic. xırda doğrayırıq. Sonra göyərtilərdə Basil reyhan, parsley. nanə, and mint. cəfəri, bir yerdə xırda doğranmış göyərtini biz qatırıq bura. Sonra acı biber, Clean bitter capsicum and cut it into small pieces. tumlarına çıxardırıq onu. Sonra acı biber də xırda doğrayırıq. Tökürük. Gördüyünüz kimi biz bunları As you see, all of them have been cut. Now we are to mix them up and mash. sonra əzirik.
və üzərinə üzüm sirkəsi. Pour on vinegar əlavə edib qoyuruq qırağa. Pörtlədilmiş badımcanı biz sonra place the süzüb, blanched eggplants onu into ağır colander. bir daşın altında qoyuruq. Under, Wait Ağır daşın for altında 24 24 saat hours qalır və to öz eliminate hazırlığı və suyu bitter water. badımcan öz tərkibindən buraxır. leave stuffing in Hazırladığımız vinegar içkiləri for biz 24 24 saat hours saxlayırıq too. sirkənin içərisində. Sonra biz bu badımcanları After all, gördüyünüz kimi stuff 24 saat eggplants daşın altında with qalmış the badımcan. stuffing. Görkəmi belə olur. Onun biz içərisinə sonra hazır olmuş içi doldururuq. O birisi badımcanın içini hazırlanmış içi ilə doldururuq. Then, put eggplants into pot closely. Pour on the vinegar, Qoyuruq. put on weight, Sonra onun and close üstünə it. təzədən Vinegar has to cover the eggplants. In 8-15 days, ağzını pickled möhkəm eggplants bağlayıb gets ready. qoyuruq qalın. As you see, the pickled eggplants are sirkənin içində ready. yetişir It looks so. və badımcan turşusu We neçə cut it vaxtdan sonra and hazır. serve. At İlkin olaraq first, süfrəyə we serve göyərti və verca süddən hazırlanan and məhsullar milk verilir. products. Milk products Süddən qatıq, are qatık, süzmə, sour milk, yağ süzmə, eliminated sour milk, butter, hazırlanır. and cheese. Süzməni stola Before verməzdən serving the əvvəl süzmə, biz we şüyüdə put on doldururuq. cut deal. Süzməni götürün. Şüydü ona qatırıq və qatışdırırıq. Şüyd Deal süzməyə makes süzmə very tasteful. çox gözəl dad verir. From Anam ancient qədim times, zamanlarda qatık is churned up in churn Yağı for almaq getting üçün butter and Qatığı ayran. nehrə, After nehrəyə getting up töküb onu butter çalxalayırlar. from nehrə, Ondan nehrə the yağı və remaining ayran alır. liquid is called ayran. Ayranı süfrəyə verməzdən əvvəl Before Ona serving, we put quru into nanə ayran dried qatılır. mint. və qatışdırılır. With milk Süzmə products, ilə bir we yerdə serve süfrəmizə lavash. lavaş da verilir. Now, I'll demonstrate you how Lavaşı traditionally aralayıb, Azeris eat Ortasına lavash. pendir, Open lavash, put on it cheese, put on it butter, yağ qoyulur. put on it tarragon, then roll it so. Göyərtisə qoyulub. Bükülür. Buna It is called dürmək deyir. durmek. Göyərtilər öz I'd like növünə to görə show you some çoxdur. Onlardan verges. göy soğan, Here we have şüyüd, dill, keşniş, vəzəri, leek, tarragon, cəfəri, basil, kəvər, spring onion, nanə, and coriander. tərxun, They reyhan, all are very kərəvüz, important for human.
as they are full of vitamins. The most popular soft drink in Azerbaijan is sherbet. It is made of quince, pomegranate, berberries, mint, basil, tarragon, dark red rose leaves, and other aromatic herbs. The iskanjabi is useful for health among other sherbets. Iskanjabi is prepared from honey, mint, and vinegar. Mint is cut and put in vinegar, then boiled and calendered. After, honey added and mixed with it. Before serving, cool boiled water is added. We have demonstrated you with some of appetizers of our cookery. Bon appetit! Wine takes particular place in our cookery. There are more than 100 kinds of wine. The wines were produced in the 2nd, 3rd BC here. The wine productions were produced in Near Asia from ancient times. During the excavations in the places Sarıtepe and Gencechay were found the stones for squeezing the grapes and big jugs for keeping grape juice. It proves about early development of wine trade in this area, and favorable climatic conditions were a very important factor. After getting independence of Azerbaijan Republic, the Azerbaijan wine dressers since 991 up to present takes part in the different exhibitions, were rewarded with dozens of golden medals and diplomas. It demonstrates the considerable achievement of Azerbaijan in this field. From ancient times up to present, the wine is used as a medicine by the doctors. Wines contains vitamin B1, B2 and C. The wines give much energy and rise physical power. Dry wines helps to the well digestion. Wine liquidates microbes in stomach and takes out physical tiredness. Some doctors advise to drink 1-2 glasses of soft wine to the elder people. Azerbaijan wine is kept in big jars under the ground. The Azerbaijan wine doesn't change its own original taste for a long time keeping. This feature differs our wines from Georgian and French ones. I want to attract your attention to this fact that red, dry and soft wines help to digestion. The red wines are served with roast meat on normal temperature. White wines are served with fish and chicken, cool in 10-12 degrees. I don't want to speak much about the flavor of wine. I have underlined the most popular features of them. Bon appetit! The Azerbaijan national cuisine includes more than 30 kinds of soups. These dishes are prepared by meat, verge, gatik, and dough. The Azerbaijan national soups are prepared rather thick. The broth is always used for each portion is about 150 grams, more than for normal portion. For this purpose, we prepared broth from bones and meat.
Hər porsiya üçün ayrı qabda Other soups from the ancient times up to present, Azərbaycan milli the dishes are sulu cooked in yeməkləri the hazırlamaq üçün earthenware keçmişdə and olduğu kimi, copperware indi də dishes. gildən hazırlanan bardaqlardan, gildən hazırlanan çölmələrdən və misdən hazırlanan qablardan istifadə edirik. Just I'll demonstrate you some of these sulu soups. yemək növündən danışacağam. Onlardan biri də arzuman küftəsi. The one of these soups Arzuman küftəsi is arzuman Azərbaycan küftə. milli mətbəxində şah The arzuman yeməklərindən küftə birisidir. is the very Arzuman top among küftəsini other hazırlamaq soups. üçün bizə lazım For olan preparation of this soup, we need to have qoyun əti, mutton, qoyun fat quyruğu, sheep, beef, bal əti, peas, noxud, onion, ağ soğan, eggs, yumurta, potatoes, kartof, chestnuts, şabalıd, chicken, cücə, quail, bildirçin, lavaşana, salt, lavaşana, pepper, and dry meat. istiyot və quru nanə lazımdır. İndi onu biz hazırlamaq üçün First of all, birinci cut biz mutton into qoyun the ətini pieces. görüb, tikələrə ayırırıq. Ayrıca bir qaba yığırıq. And put on a plate. Qoyun ətini kəsdik. The same we Sonra do quyruğu with kəsirik. sheep fat and beef. Mal ətini götürürük. Əti doğradıqdan sonra Then soğanı cut götürürük. onions. Soğanı doğrayandan sonra biz əti After we maşından mince çəkirik. them. ət çəkilənə While qədər it biz başqa mines, prosesləri we yerinə take yetiririk. quail, Biz bildirçini salt it götürürük. from inside and outside. Gördüyünüz kimi təmizlənib. Onun içini duzluyuruq. Üstünü duzluyuruq. İçinə Cover it lavaşana, with lavaşana alça turşusu. from inside and outside, Üstünə də alça turşusu çəkirik. like this. Çəkəndən sonra pişmiş yumurtanı Take götürürük. boiled egg Onun and içinə put it salırıq. into quail. The quail is ready. Bildirçin hazırdır. Sonra biz Then götürürük, we take the həminki chicken kimi and do the same İçini as for quail. üstünü duzluyuruq. İçinə lavaşana çəkirik. Üstünə də lavaşana çəkirik. Lavaşana makes it Lavaşana həm tasty toyuğa, həm and cooks bildirçinə it rather pişməzəli sooner. verir və onu tez pişirir. Gördüyünüz kimi toyuq da hazırdır. Biz bildirçini götürürük. Onun da içərisində pişmiş We take the yumurtadır. quail and put it Biz in onu chicken. toyuğun içinə saldırırıq. Gördüyünüz kimi bildirçini salandan sonra biz qoz ləpəsi götürürük. Take the nut Onu and put on the quail. üstünə qoyuruq. The walnuts will bring extraordinary taste to it. Toyuğu The biz chicken is ready. hazır elədik. Onun qanadlarını arxaya çeviririk. Belə. Və toyuq hazırdır. Sizə bir şey də mən nəzərə çatdırım ki, Then take peas arzuman küftəsini after bişirəndə biz noxuddan keeping in istifadə water edirik. Biz for onu 5-6 soyuq hours. suda The beş-altı peas saat after keeping in saxlayandan sonra water görünüşüm noxud swells. şişir. That's why the cooking O process şişəndə həm də tez of pişir. peas happens Artıq fast. As you see, çəkilmişdir. the force meat Gördüyünüz is kimi ready. ət maşından ət çəkilmişdir. Biz onu duzluyuruq. Take force meat and salt, Ona pepper, qara istiot vururuq. turmeric, washed rice, 3 eggs, Biraz sarı kök. Sarı kök onun həm dadı üçün, həm də rəngi üçün lazımdır bizə. Biz ona yuyulmuş düyü vururuq.
2 yumurta götürürük. 3 ədəd. Vurduq. Biz bunu yaxşı qaçırırıq. Əlimizi duzlu suya vururuq. Before mixing them, we make wet our hands with salty water Gördüyünüz kimi əti qaçışdırırıq. Ət bir qədər and add some lavaşana lavaşına vurmaq olur. to make meat a bit sour. Çırpırıq belə. Gördüyünüz kimi artıq ətimiz hazırdır. Biz bunu özünü tutmaq üçün Put the force meat in the refrigerator 20-25 dəqiqə for soyucuda saxlayırıq. 20-25 minutes. Biz cuna götürürük. We take a Cunanı piece of glaze isladırıq, suda and make it wet and lay on a tray. qoyuruq. We Əti put the meat on the glaze cunanın içinə qoyuruq. Açırıq, əlimizi suya vururuq. and roll it a bit. Əti yayırıq. Ət hazırdır. Hazırladığımız After, cücəni we take chicken, put it on the middle of rolled meat ortasına. like Yenə this. suya batırırıq. We wet our hands again and Cunanı again. qıraqlardan götürüb Then we take the glaze from the edge and twist them. toyuğun üstünə We form it like ball. sürüb əlimizlə cunanı belə vururuq. Then Ət we tie the edge bunun of the içərisində glaze kip qalır. Gördüyünüz kimi. Sonra bu cunanı düyün vururuq. Və ortasına bunun oxla keçirdirik. we string it on Hə? a oklo rolling pin Gördüyünüz kimi and bu belə hang in Asılı boiling water. Ərzuman As you küçəsini see, hazırlamaq it is üçün hanged so biz qaynanmış after suya gathering küftəni the salırıq. scale, we put into boiling water peas. Salandan sonra, kəfini yığandan sonra It must be biz cooked on a həmin weak bulyona fire. o suda qalmış noxudu tökürük. O bir yerdə küftə ilə bişir. Küftə olduqca bəmxodda pişməlidir ki, onun istilik içərisinə keçsin, toyuğa, toyuqdan bildirçinə keçsin, onlar tam Before it pişsin. gets ready, we put Pişməyə in az the qalmış. chestnuts and Biz ona potatoes. kartof qatırıq, küftənin bulyonuna. Şabalıtı suda pörtlədirik, qabığını təmizləyib. We put Küftənin saffron yanına at. in the boiling Pişməyə water. az qalmış, biz zəfərandan istifadə edirik. When arzuman Zəfəranı kifta hazırlamaq gets üçün biz ready, zəfəran it is served məsələni tökürük separately. qaynanmış suya. The broth Onu qoyup as a demə. first course Gördüyünüz and the o kifta belə bir as a dən second yox. course. Ona Arzuman görə də kifta ətri var, is served in a həm rəngləri, large həm də plate ətri verir kimi. Arzuman and it is küftəsini decorated with pişəndən potatoes, sonra onu peas, suyuna ayrıca chestnut verilir. and alcha. Pişmiş küftəni isə Then ayrıca arzuman buluddan kifta yanına is kartofları, divided noxudu, into the şabalıdı, portion turşusu and qoyulur. served to the Sonra guests. küftə bölünüb.
Mən indi sizə Ərzuman küftəsindən Now I'll sonra demonstrate you küftə bozbaş. hazırlamaq prosesini göstərəcəyəm. Küftə bozbaşa hazırlamaq üçün We need to have biz mutton, qoyun ətindən, sheep fat, quyruqdan, onion, soğandan, dried alça, alça turşusundan, mint, nanədən, potato, kartofdan, washed rice, yumulmuş düyüdən, saffron, zəfərandan, salt, duzdan, pepper, istiyotdan, swelled şişirilmiş noxuddan peas və and ət meat bulyonundan broth. istifadə edəcəyik. Əgər kimin qoyun ətindən təzyiqi varsa, o qoyun ətinin yerinə mal ətindən istifadə edə bilər. Amma ümumiyyətlə küftə bozbaş qoyun You may ətindən prepare hazırlanır. it Küftə as bozbaşı well as hazırlamaq with üçün beef. birinci növbədə qoyun ətini götürürük, quyruğu Mince the götürürük mutton və flesh, baş soğanı sheep götürüb, fat yenə xırda with tikələri onions. bölüb ət maşınından çəkirik. Ət maşınından çəkəndən sonra biz We həmin get bu this force qiyməni meat. alırıq. We add in qiyməyə it biz salt, istiyot, pepper, turmeric, washed Duz. rice. Duz, sarı kök, yuyulmuş düyü, qatırıq. Biz Ərzuman küftəsinin We don't put eggs qiyməsinə into the yumurta force vurmuşuq. meat. Küftə bozbaşın of küftə ətinə isə bozbaş. biz yumurta vurmuruq. We Biraz add in da it some lavaşana and mix. Onu biz yaxşı-yaxşı qatışdırırıq. Əlimizi suya batırırıq və onu yenə götürüb çırpırıq. Artıq qiymə hazırdır. The force meat is ready. Biz indi We divide it into the portions. hazırlanmış əti porslara bölürük. Küftə bozbaşın porsuna, hər porsuna 2 küftə gedir. Biz onu indi bu porslara ayırırıq. I wet my hands and make balls from the Əlimizi force yenə meat. suya batırıb, həmin küftənin birini götürüb belə yumru eləyirik. Ortasını barmağımızla We make a deşib, hole in it həmin bu and put alçadan dried alcha there. onun içərisinə qoyuruq. Təzədən Then close the hole. deşiyi bağlayırıq. Əlimizi suya vururuq və bu əti As you see, the kürəcək küftə halına getiririk. are ready. Gördüyünüz kimi artıq hazırdır. Qoyuruq bura. Bir də içərisinə qoyub bükürük. Əlimizi suya batırıb onu çörək halına getiririk. Gördüyünüz kimi küftələr hazırdır. Eyni We must qaydada cook them biz indi bunu now. bişirməliyik. Bişirməmişdən qabaq mən sizə necə dedim ki, sulu yeməkləri We have hazırlamaq cooked üçün broth biz ət və from the sümükdən bones hazırlanan and bulyonlardan meat. istifadə etməliyik. When the Gördüyünüz broth kimi bu is qazanda biz boiling, ət və sümükdən we put bulyon küftəs hazırlamışıq. one by one Bulyon into the qaynayanda broth. Biz bu küftələri bir-bir atırıq içində. We gather the scale. Kəfi yığılandan sonra We may biz put in the bulyona water doğranılmış soğanda vura bilərik. Küftənin uncut onion. pişməyinə az qalmış. We also put into broth təmizlənmiş potatoes. kartof atırıq. Hər porsa 2 dənə For kartof one atırıq portion, one potato. və alça quru. Swell peas, Ayrıca bişmiş dried noxudu da alcha. biz əlavə edirik küftə bozbaşa. Pişəndən sonra biz gördüyünüz kimi burada Before zəfəran taking it dəmləmişik. Ona zəfəran from fire, we add to the broth the dried meat. gətirib çıxarırıq. Generally, when soups are Ümumiyyətlə, served, sulu yeməkləri the süfrəyə temperature verəndə of them onların must be temperaturu 80, no more 75 than dərəcədən aşağı 80-75 degrees. Mən indi sizə Now I am going ağ to balığı və ya demonstrate nərə you balığından hazırlanan white balıq küftəsinin sturgeon hazırlama or prosesini sturgeon küftə. göstərəcəyəm. For Balıq küftəsini preparation hazırlamaq sturgeon üçün küftə,
we Biz need ağ və ya nərə balığından, sturgeon, baş soğandan, onion, noxuddan, peas, düyüdən, rice, potato, kartofdan, dried alça, alça salt, turşusundan, pepper, duzdan, saffron. istiyotdan və zəfərandan istifadə edəcəyik. Biz birinci növbədə nərə Cut balığını fillet götürürük. sturgeon into pieces. Onu biz xırda tikələrə ayırırıq. Onu biz bir qaba yığırıq. Baş soğan götürürük. Then cut Onu onion, Tikələrə bölürük. Tikələrə bölürük. and Və mince biz bunu them. yenə ət maşınından keçirdirik. Ət maşınından keçirdəndən sonra biz həmin bu qiyməni alırıq. Gördüyünüz kimi. Biz indi bu qiyməyə yenə duz, Add salt, pepper, turmeric, istiyot, washed rice and mix them. You may add Sarı kök. eggs in it. yuyulmuş düyü, əlavə edib əlimizi suya batırıq və biz bunu qaçışdırırıq. Balıq küftəsinin əgər istəyirsiniz ki, küftə dağılmasın, siz ona yumurta da qata bilərsiniz. Gördüyünüz bu qatdım və bu həmin küftəni It is ready. We put it into refrigerator for 15-20 minutes. 15-20 dəqiqə o özünü qiymət tutur. Ardıq biz indi qiymədən küftələri hazırlıq. Yenə gördüyünüz kimi biz bu qiyməni We divide it into the portions. Ama biz porslara bölürük. Bir pors. Pors. Və üçüncü pors. Bu kütlələri biz yenə yumurlayırıq. With wet hands, Deşik içərisine take bowls and put the dried alcha, yığırıq. Əlimizi suya then close it, yumurlayırıq. like this. Deşik içərisine turşu qoyuruq. Artıq küftələr hazırdır. Küftələr hazırdır. Biz indi onu We need fish broth. pişirmək We take üçün some pieces of fish and balıq take bulyonu broth from it. As it gets balıq bulyonu ready, hazırlamaq üçün we biz calendar balığın it. yeyilən hissəsindən After, kəsib we wait suya atıb onu that qaynadırıq. broth will become Və cool. onu süzəndən sonra bulyonu biz soyuduruq. Gördüyünüz kimi bulyon hazırdır bizdə. Hazır bulyonu Then biz we put qoyuruq. it on the fire. Qaynayır. When it Qaynayandan get sonra zəfəran ready, əlavə We edirik. put into boiling Biz bura both pişmiş saffron, noxud əlavə edirik. boiled peas and dried İki dənə alcha. alça turşusu. After all, we put küftə one by one Küftələri into the broth. Bir salırıq qaynar bulyonun içinə. Before it Kəfini gets yığırıq. ready, we put in. Pişməyinə biraz Eat qalmış, potatoes. biz yenə bütöv When sturgeon soyulmuş küftə kartofu is served, atırıq. we sprinkle dried Hə? mint on it. Süfrəyə veriləndə yeməyin üstünə quru nanə əlavə olunur. Mən indi sizə I'll Azərbaycan just milli demonstrate you mətbəxinin how to incilərindən make olan piti pitin ala shaki. hazırlanma prosesini göstərəcəyəm. For preparing
we need to hazırlamaq have üçün biz mutton, yenə də qoyun ətindən, soğandan, onion, peas, noxuddan, sheep fat, quyruğudan, quince, heyvadan, sarımsaqdan, garlic, şabalıqdan, chestnuts, potato, kartofdan, saffron, zəfərandan and və mint. nanədən istifadə edəcəyik. Azərbaycanda geniş Alaşa yayılan kipiti bitkilərdən biri is şəkil very bitisidir. popular Şəkil in bitisini Azerbaijan. hazırlamaq üçün biz qoyunun We yumşaq take hissələrini mutton götürürük. and sheep fat and cut them into small pieces. Onları çox böyük olmayan tikələrə ayırırıq. Quyruğu götürürük. Onu biz xırda tikələrə bölürük. Soğan, Then we cut the onion into small pieces. gördüyünüz kimi As you see, I've cut the mutton, qoyun ətini tikələrə sheep bölürük. fat, Quyruğu and və soğan. onion into small Tikəni pieces. hazırlamaq üçün biz We cook birdən piti hazırlanan in cookery bardaqlardan istifadə edirik. argil Birinci- piti pot. Biz sarımsağı götürürük. We cover the bottom of the Yarı pot hissəyə bölürük from inside with the və cut garlic. bardağın içinə sürtürük. Sürtəndən sonra biz Then we artıq put in suda swelled qalmış peas and pieces of mutton flesh. tökürük bardağın içinə. Doğranılmış qoyun ətinin tikələrini içərisinə atırıq. Və üzərinə soyuq After, su əlavə pour edirik. cold water. Biz bu bardağı After qoyuruq, boiling it, yanar odun we add düşərək. onion, Su qaynayandan sheep sonra fat doğranılmış and soğanla saffron. doğranılmış quyruğu biz əlavə edirik. The differentiation Şəki bitisini, Alaşa piti from the other şəki bitisinin başqa is bitilərdən that we xüsusiyyəti odur don't ki, use potato orada in kartof preparation. kartofun Instead yerinə of it, şabalıdı we use biz əlavə chestnut. edirik. Mən indi sizə Just Adi I'll pitinin demonstrate you hazırlanma the qaydasını way of preparation of the ordinary adi pitini piti. hazırlamaq üçün biz For preparation we qoyun use parts döş of hissəsindən, breast and neck of bel mutton. hissəsindən, boyun hissəsindən istifadə edirik. Yenə də biz bardağı götürürük. Onun içərisinə take biz argil sarımsaq pot. sürtmürük. We don't cover garlic olmuş inside of noxudu it. First, bardağın içərisinə we put tökürük. swelled peas. Next, we Bu put the ətləri pieces of flesh mutton, Bardağın içinə sheep qoyuruq. fat, onion, Adi pitini hazırlamaq yenə də biz doğranılmış quyruğundan, doğranılmış soğandan istifadə edirik. Biz yenə bu into the bardağın argil içinə pot soyuq su and then pour the əlavə water. edib, We put the pot on the qoyuruq fire. yanar odun üstünə. Su qaynayanda When yenə it biz onun starts kəpini to bu boiling, qaşıqla yığıb, We take off Biz- scale yenə zəfəran əlavə edirik and add saffron. və biz ona dried alça alça turşusu and əlavə potato. edirik kartofla bir yerdə. Quyruq və soğan əlavə edirik. Piti gets əsasən ready 2-3 saata hazırlanır. After 2-3 Süfrəyə hours, verəndə yenə də when it is üzərisinə served, bir quru nanə. we sprinkle Əlavə dried mint on it. Mən indi sizə başqa piti I'll just demonstrate you another Böyle type of göstereceğim. piti for preparation. We use parts of breast yenə də biz and neck piti of üçün mutton, yumuşaq hissələri döş hissəsindən və bel hissəsindən götürürük. Yenə biz bardağa we put Noxud into əlavə edirik. argil, pot swelled gördüyünüz kimi peas, pieces of qoyun mutton, ətini flesh, içərisinə qoyuruq. onion,
sheep fat, saffron, soya and dried suyu alça. əlavə edirik. Təzədən biz bardağı qoyuruq yanar qazın üstünə. Qaynayandan sonra yenə quyruq və doğranılmış soğanı əlavə edirik. When peas gets Zəfəranı ready, əlavə edirik you may add və quince alça turşusu in it. əlavə edirik. Noxud bişəndən sonra mövsümə uyğun olaraq payızda əgər piti bişirməli olsanız, siz heyvadan istifadə edə bilərsiniz. Süfrəyə It is veriləndə served with dried pitin meat. üzərinə nanə vurulur və süfrəyə verilir. Now Mən indi I'll sizə demonstrate you qoyun ətindən the way hazırlanan of soyutmanın cooking hazırlama soyutma prosedurunu başa from salacağım. mutton. For Qoyun cooking the ətindən soyutma, soyutmanı hazırlamaq we use üçün these biz qoyun products. ətindən This maçalardan, shin of mutton, sheep fat, quyruqdan, onion, soğandan, tomato, pomidordan, acı bitter biberdən, capsicum, dried turşudan, alça, qatıqdan, sour cream, sarımsaqdan və sour zəfərandan, milk, bir də garlic, qoyun ətinin saffron, bulyonundan istifadə the edirik. broth of mutton. Biz buna görə For cooking, we use yenə arjun çölmədən jar, istifadə edirik. chelma. Hazır olmuş qoyun maçalarını You see it on the screen. bir-bir We put cut Yığırıq. shin, çölmənin içərisinə. Sonra after onun put cut üzərinə onion and sheep fat pieces. xırda doğranılmış soğan, və quyruq. Əlavə edirik. Üzərisinə tökürük. Bir də quyruğu. Gördüyünüz kimi əlavə edirik. Sonra Then we biz put tomato Pomidoru into the boiling water. isti suya Take salır, out the onun skin qabığını and çıxarır. divide into 4 Bəs pieces. ondan sonra biz bunu yenə 4 yerə bölürük. Beşini. Dört yerə bölürük. Onu əlavə edirik. Tamam. Və acı biberi tumlu hissəsini kəsirik. Then cut bitter capsicum into the pieces and add on tomato. Əlavə edirik. Pomidorun üstünə. Duz, Add salt, pepper and dried alça. istiot və alça qurusu əlavə edirik və üzərinə biz Pour broth on them. ət bulyonu tökürük. Biz bulyonu əlavə etdik. Then we Biz bunu put qoyuruq. the pot on the Çox da weak fire. bərk olmayan bir qazın üstərisinə və ağzını örtürük. Hazır olandan yaxın biz When it gets ready, zəfəran şirəsi əlavə we add edirik. saffron. Soyutmanı süfrəyə When verəndə soyutma is onun served, the bulyonu broth is ayrıca given kasada like a first course və and the hazırlanmış meat əti is isə the second. başqa bir qabda verilir. The sour milk Və yanında with onun wrangle garlic əzilmiş is served sarımsağı with this dish. qatıqla qatışdırılır və süfrəyə verilir. Mən indi I'll just sizə demonstrate toyuq you ətindən the soup. hazırlanan Çığırtma şorbası barəsində Çığırtma with chicken. Çığırtma For şorbasını preparation, we need to have toyuq chicken, əti,
eggs, yumurta, melted tereyağı, butter, baş onion, soğan, vege, göyərti, salt, duz, pepper, istiot, sarı kök turmeric. lazımdır. Biz We birinci cut növbədə chicken into the toyuğun döş pieces. hissəsindən qənət və bud hissəsindən tikələr kəsib götürürük. Onu biz Put into the pot. qazanın içərisinə qoyub üzərinə soyuq su əlavə edirik. Pour cold water and cook on the fire. Əlavə etdikdən sonra biz qazanı bağlayıb qoyuruq yanar qazın üzərinə. Doğranılmış soğanı biz tavada Cut onion. tereyağı ilə bir yerdə We qızardırıq. roast in the pan. Toyuq bişənə yaxın biz bu qızardılmış soğanı pişmiş toyuğun Before bulyonuna getting qatırıq. Ona duz əlavə edirik. it ready, Və we add üzərinə roasted 2 ədəd onion yumurta into the broth, qırırıq. Yumurta bulyonda adding hazır salt olur. and eggs too. Onun üzərinə biz After getting it Zəfəran ready, we əlavə put edirik. on saffron and cut Və doğranılmış coriander peel. keşniş, şüyüd, göyərtisi əlavə edirik. Dovğa 2 cür. Dovga is a soup Ətlə hazırlanan made of gatek, dovğa və sour ətsiz milk. hazırlanan. There are two kinds Mən of sizə dovga. göstərdiyim bu Dovga dovğa with meat ətlə hazırlanan. and without. I'll Ətlə just demonstrate you hazırlanan dovga with hazırlamaq meat. üçün For bizə this qatıq, kind of dovga, xama, we need to have göyərtilərdən dağ gatek, keşnişi, sour göy cream, soğan, mountain kəvər, coriander, şüyüd, spring keşniş, onions, leek, ispanak, dill, coriander, spinach, düyü, peas, un, rice, yumurta, flour, egg, qoyun əti, mutton, salt. duz lazımdır. Shape quenelles Biz qoyun from the ətindən force meat yenə and cook küftələr with peas hazırlayıb till onu redness. bulyonda It looks bişiririk so. və bu vəziyyətə gətirib çıxardırıq. Sonra qazanı götürürük. Onu içərisinə biraz un We mix flour with əlavə egg. edirik. Və bir ədəd yumurtanı sındırıb içərisinə vururuq. Dovğanı bişirəndə biz taxta qaşıqdan istifadə edirik. Və onu biz yumurta ilə onu qatışdırırıq. Qatışdırandan sonra biz bura gördüyünüz kimi düyünü biz yarım pişmiş hala gətiririk və onu ayrıca bir qabda Then bişiririk. put there Həmin half yarış cooked pişmiş rice. düyünü əlavə edirik. Bunu qatışdırırıq. Bura xama And some sour cream. və And qatıq soy milk. əlavə edirik. When we cook Biz qatığı dovga, çürüməsin we deyə use wooden ümumiyyətlə spoon bir istiqamətdə for prevent fırlatmalıyıq. setting. Biz Cook həmin bu mixture qatığı and yenə stir qoyuruq yanar qazın continuously. üstlərisinə və dayanmadan asta-asta biz qatığı bulayırıq. Ona görə ki, asta-asta bulamaq lazımdır ki, qatıq tez qaynasın. Qatıq qaynayana kimi biz göyərtini bring to boil and shredded götürürük. veggies and salt. Xırda-xırda doğrayırıq.
Artıq göyərti hazır. Then we put into the ready dovğa cooked peas and Sonra small hazır olmuş meatballs. 5-6 We dəqiqə add qaynayandan salt sonra also. pişmiş noxudu və pişmiş küftəcikləri əlavə edirik. Qaynayan qatığın içərisinə asta-asta göyərtini əlavə edirik. Hazır olandan sonra biz doğraya duz vururuq. Xanımlarımız sizə xəmirdən Ladies will hazırlanan demonstrated you düşbərənin the və first ərişlərin part kəsilməsi və of bükülmə düşbərə prosesini and erişte göstərmişlər. preparation. Mən sizə düşbərənin və ərişlərin hazırlanma prosesini və onun süfrəyə I just verilməsini demonstrate you göstərəcəyəm. the cooking and Buna görə də serving bizə of the broth birinci növbədə from ətdən mutton, və ya sümükdən bones hazırlanan or bulyon meat. lazımdır. Bizdə artıq bulyon vardır. Biz onu We have Bir qazana. already broth tökürük. Hazır I bulyonu pour it biz into the pot yanar qazın and put üzərinə on qoyuruq. fire, Zəfəran add saffron və biz and salt sonra as duz soon as the əlavə broth edirik. boils. Bulyon qaynayan kimi biz hazır olmuş bükülmüş düşbərəni We put the götürürük. düşbəras Əlavə edirik bulyonun üzərinə. Düşbərə qaynayan kimi when və o su düşbəras üzərinə rise çıxdıqda to the surface. artıq biz It bilirik is ki, ready düşbərə for hazır. serving. Düşbərəni süfrəyə verəndə When biz düşbəra is quru served, nanədən we sprinkle in it with dried mint az and miqdarda coriander. keşniş və şüyüddən istifadə edirik. İndi isə I'll ərişlərin just demonstrate hazırlanma the prosesi cooking and serving süfrəyə erişte. verilməsini mən sizə göstərəcəyəm. Ərişləri hazırlamaq üçün For erişte, biz we yenə need də to have qoyun horse ətindən meat from mutton, çəkilmiş qiymədən, white beans, alovyadan, dried alça, turşudan, mint, and broth. nanədən, bulyondan istifadə edəcəyik. At first, Birinci we növbədə cook biz white alovyanı beans. gördüyünüz kimi When Buyurun. it gets ready, qazanda it looks bişməyir. like this. Hazır olandan sonra o bu vəziyyətə gəlir. Hazır olmuş For the qiymədən force meat, we Biz- make small balls. küftəciklər düzəldirik. Onları biz kürə halına salırıq. Bunu edəndən sonra biz yenə bulyonu We pour the broth into the bir pot. qazana When it boils, cooked Götürür. beans and meat balls are put into the broth. bulyonu qoyuruq biz yanar odun üzərinə. Biz yenə zəfəran şirəsindən istifadə edirik. Pişmiş lobyanı əlavə edirik və küftələri bir-bir atırıq qaynayan bulyonun içərisinə. Biz 1-2 ədəd alça qurusu atırıq və kəsilmiş Then put ərişləri some dried alça Götürük. and cut erişte. qazanın içərisinə. For Gürzəni cooking the hazırlamaq kürza, üçün suyu we qaynadırıq. boil the water. Qaynanmış suya duz və sarıküç Add əlavə their edib salt. onu qarışdırırıq. Turmeric and mix. Daha sonra hazır Then put the gürzələri kürzas suya atıb in bişiririk. water and boil them 15-20 minutes.
Suda When qaynayan köza gürzələr bişəndən rise sonra to the onlar surface, suyun üzərinə it is çıxırlar. ready for serving. We calendar them and Sonra it's biz ready onları to serve. kəpçürlə yığıb üzərinə When köza is ərimiş yağ served, və we qızardılmış pour qiymə əlavə edib malted süfrəyə butter veririk. and sprinkle roast horse meat. For cooking kangal, Xəngəli we boil bişirmək the üçün water, qaynanılmış adding suya salt tuz və and sarımsaq turmeric. əlavə edirik. and after Qaynanmış put suya kangal xəngəlləri atıb onu in it. qarışdırırıq. mixing. When kangal gets Bişəndə ready, xəngəllər they suyun rise üzərinə çıxır. to the surface. It's ready for serving. We Biz calendar onları them kəfkürlə boşqaba and yığırıq. serve. Onun üzərinə ərinmiş We yağ, add qatıq malted və qızardılmış butter, qiymə əlavə edib süfrəyə qatıq, veririk. and roasted horse meat. Mən sizə qoyun Just ətindən I'll hazırlanmış demonstrate tava you kebabının hazırlanma the way qaydasını of göstərəcəm. preparation of tava kebabını kebab. hazırlamaq üçün bizə qoyun For əti, preparation, we baş need to soğan, have mutton, yumurta, sheep yağ, fat, pomidor onion, egg, lazım olacaq. Biz yenə butter, də qoyun ətini tomato. tikələrə bölüb quyruqla və Mine's soğanla bir yerdə mutton ət maşınından flesh çəkirik. with seasoned onions. Qiyməyə biz duz, Add pepper, salt, istiyot, and mix qatıq və them. qatışdırırıq. Qatışdırılmış biz əti Shape meatballs sonra biz bu ətləri yumurluyuq. Dairəvari and fry in a butter both sides. Gördüyünüz bu əti biz sonra tavaya yağ Put tökürük. tomato, Yağ beat qızandan up sonra the eggs, pour çəkilmiş on əti meatballs o qızardırıq. in a pan Pomidor and close əlavə till edirik getting və ready. üzərisinə çalınmış Served yumurta with dill tökürük və and ağzını örtürük. coriander Ona hazır. sprinkled on it. Mən indi sizə I'll demonstrate qoyun you ətindən hazırlanan preparation of əcəb ajab səndərin sandal hazırlanma qaydasını göstərəcəyəm. with mutton. Əcəb səndəri hazırlamaq For üçün this, bizə qoyun we ətinin need to have döş hissəsi, the breast qaburğa and hissəsi, rib of mutton, badımcan, eggplant, pomidor, tomatoes, acı istiyot, bitter şirin capsicums, istiyot, sweet soğan, capsicums, onion, kartof, potatoes, göyərti, duz, verge, istiyot lazım salt, olacaq. pepper. Gördüyünüz kimi As you ətin see, döş we hissəsini cut biz mutton tikələrə ayırmışıq. into the pieces. Sonra We clean biz badımcanı and peel skin götürüb of eggplant. təmizləyirik. Onun üzərisindəki olan qabığını azmaq After we slice them onları biz and put on the doğruyoruz. plate.
Onları bir qaba yığırıq. Sonra soyulmuş kartofu götürürük. Onları da alqaba Peeled potatoes slice round. doğrayırıq. Sonra soğanı götürürük. Then slice the onion. Doğranmış soğanı da ayrıca bir qaba qoyuruq. Bitter and sweet capsicums. Şirin biberi götürürük. Biz alqabayı şəkildə doğrayırıq. Onu da bir qaba qoyuruq. Pomidoru kəsirik. Sliced tomato and put to separate plate. Bunu bir qaba qoyuruq. Gördüyünüz kimi bizə lazım olan Shred tərəvəzləri veggies. biz doğradıq. Biz indi yeməyi hazırlamaq üçün qazandan istifadə edirik. Qazanın dibinə biz Put the onion doğranmış soğanı into the deep of pot. gördüyünüz kimi biz qazanın dibinə soğanı düzdük. Sonra doğranmış əti biz yığırıq qazanın dibinə. Then cut meat. Gördüyünüz kimi. Put potatoes over them. Üzərisinə yenə soğan əlavə edirik. Sonra üzərisinə kartof, doğranmış kartofu yığırıq. Gördüğünüz Put kartofu da cut biz sweet düzdük soğanın and bitter üzərisinə. capsicums. Sonra doğranmış acı və şirin biberi biz düzürük. Sonra biz doğranmış Then put on eggplant slices. gördüyünüz kimi badımcanlar düzdük. Axırda isə pomidoru biz düzürük. At the end, Badımcanların add tomatoes. üzərinə. Buyurun. Sonra üzərisinə isə reyhan əlavə edirik. Biz göyərtini qoyandan sonra We sprinkle basil and lemon limonu juice götürürük. on it. Bunu kəsib tumlarını çıxardıb və limonu, sokunu yeməyin üzərisinə sıxırıq. Artıq biz yeməyi hazır olmaq üçün For cooking, we put the pot yanar qazın on the üzərinə weak qoya fire bilərik. without Biz pouring ona the bulyon broth tökmədər. there. Belə də qoyuruq They yanar cook qazın it üstünə, zəif 2 odun üstünə hours. və biz bunu hazırlayırıq.
Azərbaycan milli mətbəxində In Azərbaycan cookery, xörəklər arasında çıgırtma takes çıxırtmalar particular xüsusi yer. place. Çıxırtmalar We may əsasən prepare ətdən, toyuqdan, it from balıqdan meat, və chicken, tərəvəzdən hazırlanır. fish, and Mən indi vegetables. sizə göy lobyadan I'll hazırlanan demonstrate you green bean çıgırtma. Göy lobya For that, çıxırtmasını we need to have hazırlamaq üçün green bean, biz göy lobyadan, onion, soğandan, butter, yağdan, tomato, and pomidordan eggs. və yumurtadan istifadə edəcəyik. We Biz clean göy the lobyanı green birinci beans təmizləyirik. and cook it. Then we cut them into the rhomb shape. Təmizlənmiş göy lobyanı biz qazanda bişiririk. Onu bu hala gətiririk. Onu biz paxlava şəklində doğrayırıq. Doğranmış lobyanı Then we roast it with shredded soğan ilə, onion, xırda doğranmış soğan adding ilə tomato. doğrayırıq. Ona Then pomidor beat əlavə up edirik some eggs, və axırda da pour üstünə on it, bir and neçə roast them. yumurtanı çalıb üstünə tökür və onu qızardırıq. I've already demonstrated you dishes from meat and Quru vegetables. xörəklər These hazırlanır. dishes can be called second or main courses. Now I'll show you the balıq buğlama. For this we need sturgeon, Pomidor, onion, acı biber, tomato, şirin bitter biber, and sweet capsicums, potatoes, quru alça, dried alça, göyərti, duz, verci, işliyot lazım. salt and pepper. Biz birinci növbədə balığı We cut sturgeon into the pieces and put in the plates. onu bir neçə tikələr ayırırıq. Onu bir qaba qoyuruq. Sonra We do the same with onion. onu tikələrə ayırırıq. Acı biberi doğrayırıq. Bitter and sweet capsicums. Cut it up too. Şirin biber doğrayırıq. Onu da ayrıca bir qaba Put them separately to the plate. kartofu, We divide potatoes into 3 parts. 3 hissəyə bölürük. Sonra Clean pomidoru and götürürük. cut the tomatoes. Gördüyünüz kimi bizə lazım olan məhsulları biz doğradıq. Biz qazanı götürürük. As you see, we have all necessary products. Soğanı birinci növbədə. Then we take pot and put in onion, Üzərisinə fish, doğranılmış balığı. and cover it with onion again. Gördüyünüz kimi soğan sonra balığı yığdım. Təzədən
Soğan üzərisinə dökülür. Sonra kartofu yığırıq. After, we put potatoes. Gördüğünüz kimi kartofu da yığdıq. Ondan sonra biberi, Then, put there capsicums, adding salt doğranmış and biberi pepper. biz yığırıq. Duz, istiyot əlavə edirik. Sonra üzərisinə pomidor, Over them, add the tomatoes. yığırıq. Sonra biz təmizlənmiş sarımsağı xırda doğrayırıq. Sarımsaq Then add balıq cut buğulaması garlic, dad verir. Doğranışmış sarımsağı da biz səpirik. Alça turşusu dried əlavə edirik. alcha, Azmaz, sarı kök, turmeric, rənginə görə. Cəfəri göyərtisi, parsley, and lemon juice. çox xırda da olmayaraq biz onları kəsirik. Gördüyünüz kimi biz səpdik onu. Limon götürürük. Limonun tumlarını təmizləyirik. Limonun tumlarını təmizlədik. Biz limonu sıxırıq balığın üstlərisinə. Biz hazır olmuş bu məhsulları bunun adı buğlamadır. Bu öz buğunda pişməlidir. Bunun üzərinə nə su, nə bulyon əlavə For edilir. cooking, Və we bu put çox the pot zəif on the olmuş weak fire bir qazın üzərinə for an qoyulur, hour. bişirilir. End of part 1. In the second part, we'll show you how to prepare pilaf, dolma, kebab dishes prepared on such tandir and many other tasty dishes of Azerbaijan cookery.